Andrei Çikatilo Romanoviç 16 oktyabr 1936-cı ildə Sum oblastının Yavlışını kəndində dünyaya gəlib. Bu zamanlarda Ukrayna Stalinin idarəçiliyi altında sovet tərkibli bir ölkə idi. Onun ailəsinin sözlərinə görə oktyabr ayına aid olmayan havada güclü yağışda da olmuşdu. Məlumat var ki, doğulduqdan sonra Çikatiloda hidrosefaliya əlamətləri ortaya çıxıb. 12 yaşına qədər gecələr sidi saxlamamaqdan əziyyət çəkirdi. Ona görə də anası tərəfindən tez-tez döyülürdü. Çikatilonun uşaqlığı anasının ucbatından qorxu ilə keçmişdi. Çünki anası o uşaq ikən qorxması üçün ona qorxulu hekayələr danışırdı. Bu hekayələrdən biri də aclıq dövründə qardaşının qonşular tərəfindən qaçırılıb yeyildiyi idi. Andrey görmədiyi qardaşının başına gələn bu hadisədən çox təsirlənmişdi. Andreyin atası Roman Çikatilo müharibə başlayan kimi cəbhəyə yola düşdü. Almanlarla davam edən uzun mübarizədən sonra Almanlara əsir düşdü. Daha sonra 1946-cı ildə şübhəli bir şəkildə ortaya çıxdı. Sovet hökuməti Romanın döyüşdən yayınmaq üçün özünü bilərək Almanlara tutturduğunu irəli sürüb, onu vətən xaini elan etdi. Andrey uşaqlıqdan kitab oxumağa çox həvəsli idi. Qonşu uşaqlarla oynamaq əvəzinə Sovet ordusunun Almanlar üzərindəki qələbələri haqqında kitablar oxuyurdu. Nazilərin döyüş zamanı ruslara etdiyi işgəncələri də oxuyub dəhşətə qalxılırdı. Andrey bu səbəbdən səssiz və sakit bir uşaq idi. Məktəbdə yaşıdları tərəfindən lağı qoyulurdu. Hətta buluğa çatdıqdan sonra lağı qoyulmaqdan qurtulmuşdu. Artıq çox kitab oxuyan, savadlı biri kimi tanınırdı. Yaddaşı da çox güclü idi. 16 yaşında məktəb qəzetinin redaktor vəzifəsinə təyin edildi. Şagirdləri siyasi baxımdan məlumatlandırma bölməsində çalışırdı. Bu sayədə etibar qazanaraq yavaş-yavaş nüfuz sahibi olmağı da bacardı. Lakin qarşı cinsə olan davranışlarında problemlər yaşayırdı. Yeni yetməliyinin ilk illərində xroniki zəiflikdən əziyyət çəkdiyini hiss etməyə başladı. Sosial cəhətdən bacarıqsız olduğunu düşünürdü və özünə nifrət etməyə başlamışdı. Məktəbi bitirdikdən sonra Moskva Dövlət Universitetinin hüquq fakültəsinə yazılır. Əslində qiymətləri yaxşı idi, amma qəbul ola bilmədi. Çikatilo bunu atasının müharibədə əsir düşməsi ilə əlaqələndirdi. Çünki o dövrdə əsir düşməyən və müharibədə həlak olanlara satqın damğası vurulurdu. Daha sonra Kursk şəhərinə gedir və orada fəhli işləməyə başlayır. İlk ciddi münasibətlərinə 1955-ci ildə addım atır. 2 illik peşə təhsilini başa vurduqdan sonra Nijni Tagil şəhərində uzun müddətli tikinti layihəsində işə başladı. 1957-ci ildə Sovet ordusu sıralarına çağırıldı. 1957-1960-cı illərdə Berlində hərbi xidmət keçir. Hərbi xidməti 1960-cı ildə başa vurub kəndə qayıdır. Bu dövrlərdə yenə cinsi zəiflikdən əziyyət çəkməyə başlamışdı. Onun sözlərinə görə orduda müxtəlif alçalmalara, seksual təzyiqlərə məruz qalmışdı. Nəticədə bir çox həmyaşıdlara onun impotent olduğunu başa düşdülər. Hətta bununla bağlı Çikatilo 1993-cü ildə verdiyi müsahibədə bu cür demişdi. Qızlar arxamca pıçıldayaraq impotent olduğumu deyirdilər. Bunu eşidəndə mən çox utanmışdım. Özümü asmaq istəsəm də, anam və qonşular mənə mane oldular. Oradan uzaqlaşmalı oldum. 1970-ci ildə Rus ədəbiyyatı üzrə qiyabi kursu bitirir və Rostov Universitetində elmi dərəcə alır. Məzun olmadan bir müddət əvvəl regional idman fəaliyyətlərinin idarəçisi vəzifəsində çalışır.
Novoşahtinskdə rus dili və ədəbiyyat müəllimi kimi işə başlamazdan əvvəl bir il bu vəzifədə qalır. Çikatilo müəllim kimi çox sakit idi, tələbələri üzərində hökmünü saxlaya bilmirdi. Sakit təbiətinə görə dərslərində nizam-intizamı qoruya bilmir və mütəmadi olaraq tələbələri tərəfindən ələ salınırdı. 1962-ci ildə Çikatilonun bacısı Tatiana onu öz rəfiqəsi Faina ilə tanış edir. Bu tanışlıq onların evlənməsinə qədər davam edir. Toydan sonra Çikatilo Rostov Universitetinin Filologiya Fakültəsinin qiyabi şöbəsinə qəbul olur. Həmin ildə yoldaşı Faina hamilə idi. Bir müddət sonra bir oğlan uşağı dünyaya gətirdi, amma 8 aydan sonra uşaq öldü. 1965-ci ildə Çikatilonun qızı Lyudmila anadan oldu. 1969-cu ilin 15 avqustunda oğlu Yuri doğuldu, hansı ki sonradan o da cinayətkar olmuşdu. 1965-ci ilin aprelində Çikatilo rayon bədən tərbiyəsi və idman komitəsinin sədri seçildi. 1970-ci ildə o, Marksizm-Leninizm kursu üzrə Pedagoji İnstitutun qiyabi şöbəsini bitirdi. Novoşahtinskdə 32 nömrəli internat məktəbində rus dili və ədəbiyyat müəllimi işləməyə başlayır. 1973-cü ildə 15 yaşlı tələbəyə ilk cinsi təcavüzünü etdi. Aylar sonra o başqa bir tələbəni münasibət üçün sıxışdırdı və tələbələri tərəfindən məktəb rəhbərliyinə xəbər verildi. Daha sonra məktəb direktoru Çikatiloya öz istəyi ilə istefa verməsini və ya işdən çıxarılmasını söylədi. Andrey istefa verməyi seçir. Sonralar başqa yerdə müəllim kimi işləməyə başlayır. 1981-ci ilin martında daha bir uşağı təcavüz edir və müəllimlik kariyerasını bitirir. Daha sonra Rostovda yerləşən bir fabrikdə işləməyə başlamışdı və işi ilə əlaqədar tez-tez səyahət edirdi. Bu vəziyyət onun cinayətlərinə də təsir edəcəkdi. 22 dekabr 1978-ci ildə o, 9 yaşlı Yelena Zakotnova adlı qızı öldürərək ilk cinayətini törədir. Bu, Çikatilonun ilk sənədləşdirilmiş qətli idi. Qıza saqqız verəcəyini deyərək, fahişələrlə gizli görüşmək üçün 1500 rublə aldığı kiçik evə aparır. Qızı zorlamağa cəhd etsə də xəstəliyi ucbatından davam edə bilmir. Zakotnova onunla mübarizə apararaq qaçmaq istədikdə, qarnına 3 bıçaq zərbəsi vuraraq qızın həyatına son verir. Ancaq qız öldüyü müddət ərzində orqazm ala bilir. Daxilindəki cinsi istəyi ancaq bu yolla təmin etməli olduğunu başa düşür. Daha sonra qızın cəsədini və məktəb çantasını yaxınlıqdakı Quruşevka çayına atır. Çikatilonun icarəyə götürdüyü evin yaxınlığında qan tapılmışdı və qonşuların dediyinə görə o dekabrın 22-sində axşam saatlarında evdə idi. Araşdırma zamanı çaya atdığı balaca qızın çantası da tapıldı. Qızı avtobus dayanacağında bir kişi ilə görən şahid Çikatiloya bənzəyən şəxs haqqında ətraflı məlumat vermişdi. Bu faktlara baxmayaraq oxşar cinayəti törədən Aleksandr Kravçenko adlı fəhlə həbs edildi. Kravçenkonun evində axtarış aparıldı. Evdəki sviterdə arvadının qan ləkələri var idi. Bu qan Yelena Zakotnovanın qan qrupuna uyğun gəlirdi. Lakin qətil gecəsi evdə Kravçenko arvadı və dostu olub. Polisə verilən ifadədə dostları bunu təsdiqləmişdilər. Lakin günahı öz üzərinə götürməklə hədələndikdən sonra yalan ifadələr verməyə məcbur oldu. İfadəyə görə Kravçenko həmin gün evə çox gec qayıtmışdı. Bu ifadələri nəticəsində o qətli də öz üzərinə götürür. 1979-cu ildə qətlə görə mühakimə olundu. Kravçenko daha sonra ifadəsindən geri çəkilib və bu ifadəni təzyiq altında verilən işgəncələr nəticəsində verdiyini və bu qətli törətmədiyini bildirir. Buna baxmayaraq o qətildə təqsirli bilinərək 1980-ci ildə 15 il müddətinə azadlıqdan məhrum edilib. Lakin qurbanların yaxınlarının təzyiqi nəticəsində Kravçenko
1983-cü ilin iyulunda edam cəzasına məhkum edildi və edam edildi. Çikatilonun qurbanları arasında artıq Kravçenko da var idi. 3 sentyabr 1981-ci ildə Çikatilo Rostov şəhərinin mərkəzində İctimai Kitabxananın yaxınlığındakı avtobus dayanacağında 17 yaşlı Larisa Tkaçenko adlı internat şagirdi ilə görüşdü. Sonraki etiraflarına görə araq içmək adı ilə onu Don çayı yaxınlığındakı meşəyə aparıb. Onlar tənha əraziyə çatanda əvvəlcə qurbanı yerə yıxaraq paltarını cırıb. Daha sonra Çikatilo qızın döş uclarını dişləri ilə qopardı. 1982-ci il iyunun 12-sində Tkaçenkonun qətlindən 9 ay sonra o tərəvəz almaq üçün avtobuslar Rostov-Bagayevsk rayonuna yola düşür. Donskoy kəndində avtobuslar dəyişməli olsa da yoluna piyada davam etməyə qərarına gəlir. Avtobus dayanacağından uzaqlaşarkən 13 yaşlı Lyubov Biryuk adlı qızla qarşılaşır. Şahidlərin sözlərinə görə onların ikisi birlikdə yaxınlıqdakı kolluğun kənarında gəzilmişlər. Çikatilo onu kollara sürüyərək Biryuka hücum edir və paltarını cırır. Daha sonra qızı bıçaqlayaraq öldürür. Sonralar tapılan qızın baş, boyun, döş qəfəsi və çanaq nahiyəsində 22 bıçaq yarası aşkar edilib. Bundan əlavə bir yuxun göz yuvalarında müxtəlif deşilmiş yaralar da aşkar edilmişdi. Bir yux qətlindən sonra Çikatilo daha qətil çağırışına müqavimət göstərməyə çalışmadı. 1982-ci il iyul-sentyabr ayları arasında Çikatilo 9 və 19 yaş arasında olan daha 5 qurban öldürdü. O qurbanlarını şirinlikləndirici təkliflərlə yaxınlıqdakı meşəyə və ya başqa tənha əraziyə aparır və onları bıçaqlayaraq öldürürdü. Avtobus və ya qatar stansiyalarında uşaqlara, fahişələrə, qaçaqlara, evsizlərə və yeniyetmələrə yaxınlaşan bir obraz yaratmışdı. Onun qurbanlarından bəziləri çoxsaylı bıçaq xəsarətləri ilə yanaşı, boğularaq və döyülərək öldürülürdü. Cəsədlərin əksəriyyətinin göz yuvalarında ağır zədələr var idi. Patoloqların fikrinə görə qatil bu xəsarətləri bıçaqla vurmuşdu. O qurbanlarının gözlərini çıxarırdı. Nəticədə bu yaraların bıçaqla açıldığı qənaətinə gəlindi. Çikatilo alkoqol vədləri ilə tez-tez fahişələrə və ya evsiz qadınlara pul təklif etməklə yetkin qadın qurbanlarını tənha ərazilərə cəlb etməyi bacarırdı. O ilk növbədə qurbanları ilə cinsi əlaqədə olmaq istəyirdi, lakin özünü cinsi baxımdan təmin edə bilmirdi və buna görə onları bıçaqlayırdı. O qurbanların ağızlarına palçıq doldurmazdan əvvəl əllərini kürəyinin arxasına kəndirlə bağlayaraq onları öldürürdü. Çikatilo nadir hallarda qurbanların cəsədlərini gizlədirdi. Adətən öldürdüyü yerdə buraxırdı.